benim için dünyada en büyük hemşire ailem diye. Yani atam Elgulay, anam Pişekhan'ın, dayım Mehdi. Bunlar benim hayatımda en önemli insanlardı. Bugün de bunlar benimle. Ama bakmayarak ki yoktular hayatta. Benim için en büyük dayak onlar oldu. Ailemizde müzikini çok sevirdiler. Atam güzel garman çalırdı, çok güzel. Çok güzel de garmanı var idi. Ben ilk defa halk mahnıları ondan işittim. Özü de okuyordu. Anam da piyano çalırdı. Atam bana gazelleri okuyordu. Elbette uşak gazelleri anlamır çok. Ama onları bana o tercüme edip mesela Füzuli'nin gazellerini, onların güzelliğini anladırdı. Hamsız da başa düşmeseydim, benim için vacip oydu ki, ne kadar vacipti dünyada Azerbaycan mahnısı, muamla. Benim için tabiydi, garb muskusunu da evde işitirdim. Anam beni mecbur edirdi, belki de sonra ben özüm sevirdim. Mesela ben Gaydın'ın sanatlarını işitirdim evde. Ve Mozart'ın eserlerini işitirdim evde. Yok, sen de sol sesle işinmedin. 1943 yılında, demeli muharebe vaktiydi. Ben ilk defa birinci sınıfa müziğe gittim. Ziver Aliyev'in sınıfında. Bu da rahmetli Vagıf Mustafa Zadan'ın anasıydı. Onu göre ben Vagıf'ı rahmetli 3 yaşından tanıyordum. Vagıf benim yanımda büyüdü. Ben her gün onu görürdüm. Çünkü mektepten başka evlerine gelirdim ben onların. Mecbur edildi Ziver Hanım. O da ben mecbur edildi, her zaman korkurdum derse gelmeye. Çünkü eğer ben dersi öğrenmeseydim, bu bir verakla anama bir böyle şikayet yakırdı. Sonra da bir gol vardı, o ailen içinde gol çekmeyi hiç kimse görmemiştim. Çok hoştuydu, belki o golü o şikayet ederdi. Anam da sonra okuyordu, evde ikinci tövmet başlıyordu. Ona göre demek olan korkudan ben Gaydın'ı da sevdim, Mozart'ı da sevdim, Muskı'ı da sevdim. İlk defa ben 8 yaşında Üzeyir Hacıbey'i gördüm. Bu da benim için çok vacibiydi. Çoroğlu'nun tamaşasına gelmişti. Ben Üzeyir Bey oturmuştu lojada, müdür lojası olan yerde tek oturmuştu. Anam da bana gösterdi ki bu Üzeyir Hacıbey'di. Ben de bütün tamaşanın ancak ona bakırdım. Bu da benim yadımda bir kilo kadro gibi kaldı. Ben diyorum ki şimdi çok hoş baktım ki ben Üzeyir Hacıbey'i gördüm. Piyano üzerinde orada mektepte bir portret var idi. Ben baktım da o Prokofiev'in portretiydi. Çünkü ben Üzeyir Bey'i bilirdim kimdi, Kara Karay'ı bilirdim. Ama Prokofiev diğerinde sonra ben onu anlattılar ki bu müziğinin evveli oradan başlamak lazımdı. 7. sınıftan ise ben 10 yıllık müzik mektebine gittim. O indi Bülbül adlandı ve orada ben diyebilirim ki benim en hoşbağ anlarım orada başladı. Bu mektebde çok dikkatliydiler müziğe. Beni okuyan talebelerin çok görkemli piyanoçu oldular. Dirijörler oldular. Paralel Azerbaycan sınıfında okuyanlar yazıcılar oldular. Şairler oldular. Bu mektebin bir de güzel hususiyeti. Ben orada bütün ifaçıları görürdüm o vaktim. Birinci mertebede muzuçil işi diyen yeri yaşıyordu. İkincide o indi birinci hesap oldu. Biz muziki mektebi okuyorduk ve ondan üst katta, 3-4 katta konservatuvarıydı. Bütün görkemli insanları görürdüm. Şimdi ben fikirleşirim ki, bunlar çok vacip ki uşağılığına görkemli müzikçileri, insanları göresen. Tahminen 8. sınıftan ben bestekarlık dersine başladım. Bu dersleri Mithat Ahmedov aparırdı benimle.
çok güzel müzikçi. Ben onunla okuyanda demeli bir neçe kırlı eserler, piyesler yazdım. Ama diyeyim size ki ben sonra da konservatuvara hemen piyeslerle dahil oldum. Azərbaycan Dövlət Konservatoriyası nəzdindəki musiqi məktəbində təhsil alarkən, Rauf Abdullayevlə dostluğu sonradan böyük yaradıcılıq əlaqəsinə çevrilmişdi. Bəstəkar Rauf Abdullayevi ikinci məni adlandırmış, üçüncü, dördüncü, beşinci simfoniyalarını və Babək baletini yazarkən, məhz onun dirijorluğunu nəzər aldığını etiraf edir. ...1955-ci il. Akşin Əlizadə bəstəkarlıq üzrə professional təhsil almaq üçün Azərbaycan Dövlət Konservatoriyasına, Cövdət Hacıyevin ixtisas sinifinə daxil olub. Ayanı olaraq mən Cövdət Hacıyevdə oxuyurdum, qıyabı olaraq Qaraqarayevdə. Mən sizə deyim ki, bu iki böyük şəxs müzikimizdə ola bilər ki, ən savadlı insanlardan biri idi. Onlar ümumiyyətlə savadlı insan idi, biz də bunu bilirdik. Bir də mən musiqidə, musiqi sənətində onlar kimi musiqini dərindən bilən, anlayan görmədim, eşitmədim, mən eşitmədim. Yəni, onları musiqidə aldatmaq olmazdı. Onların yanında yalan danışmaq olmazdı. Onların yanında onları tərifləmək olmazdı, özümdən də razı ola bilməzdim. Bakıda Azərbaycan bəstəkarlarının yaradıcılığına baxış keçirilmişdir. Azərbaycan bəstəkarları 120-dən artıq müxtəlif musiqi əsərləri yaratmışlar. Professor Şostakoviç öz sevimli tələbəsi Qaraqarayevla Neft paytaxtında yenidən görüşürlər. Deməliyəm ki, həm Qaraqarayev, həm Cövdət Hacıyev Şostakoviçin sinifini bitirmişlər və Bakıya gəlib bu bəstəkarlıq sinifini açmışlar. Üzeyir Bey Azərbaycanda ilk dəfə böyük musiqi dünyası qurdu. Üzeyir Bey yaratdı orkestrlar. Üzeyir Bey elə bir dövlət qurdu ki, o dövləti ondan sonra aparanlar olmalıydı. Və bəstəkarlıq məktəbində dərsində ilk dəfə hələ özü Üzeyir Bey aparırdı. Üzeyir Beydən sonra kim aparacaq Azərbaycan musiqisi? Bəstəkarlıq məktəbi zənginləşməliydi, Avropa ilə birləşməliydi. Bunu ancaq böyük bir bəstəkar edə bilərdi. Bunu da hər iki böyük şəxs elədi. Bizim də vaxtımızdan, biz elə vaxtı gəldik ki, biz sinifdən yüksək səviyyəli, Avropa səviyyəli, dünya səviyyəli dəstər aldıq. Müasir devrimizin görkəmli bəstəkarı Akşin Əlizadənin yaradıcılıq diapazonu çox geniş və rəngarəngdir. Akşin kompozitor, novator, Akşin həyatın çətinliklərini, faciələrini, gözəlliyini, fəlsəfi fikirlərini, coşqun ehtiraslarını çox böyük səsləndirir. Sevindirici hal odur ki, Akşin həmişə axtarışdadır. Qoy gələcək 10 illər sənə sənət uğurları olsun. Mən sənə can sağlığı, uzun ömür arzulayıram. Üzeyir Hacıbəyli ənənələrinin ən parlaq davamçısı sayılan Akşin Əlizadənin yaradıcılığında minimalist üslub aydın sezilir. O, xalq musiqisini qeyri-standart halda təqdim edir. İlk addımlarından diqqət mərkəzində olmuş
Akşin Əlizadənin adı hələ 1960-cı ildə Sovetskaya Muzika jurnalında parlaq təəssüratlarla çəkilmişdi. Tanınmış musiqişünas Mikhail Tarkanov Əlizadəni Rus musiqisi və Dmitri Şestakoviç təsirini dəf etmiş Azərbaycan bəstəkarlarından biri adlandırmışdı. Vacib olan simfonik musiqi. Mən bu yolu özüm seçdim, bilirdim ki, ən ağır yoldur. Hətta müəllimlərim də mənə demişdi ki, başqa tələbələrim demişdi ki, çox əzablı yol seçmişsiniz. O vaxtı mən çox anlamırdım. Necə yəni əzablı? Belə bir əsərlər yazıblar bunlar. Əzablı olsaydı, yetdi gözə, əsir hurunda yaza bilərdilər. Yəni o cavanlıqda adamda belə güc olur, güya. Sonra mən tez başa düşdüm ki, çox əzablı yoldur bu janrı seçən adamlar. Çünki dünyada çox simfonik əsərlər yaranıb. Biz onları eşitdikcə, bilirdik ki, Azərbaycanda da bu musiqini davam edən adam çox çalışmalıdır, güclü olmalıdır. Konservatoriya bitəndən sonra mən getdim özümü bağladım, bağda bir köməm vardı. 4 yıl olur çomadan çıkmadım. Ben fikirleştim. Eğer ben bugün bu illeri bir tane eser yazabilmesem, yani bestekar eseri, yazayım ben olmayacağım bestekar. Ona göre 4 yıldan sonra ben çomadan çıktım ve 2. simfonyamı getirdim. Takdim edelim hem Karaya hem de Çöğüt Atacı'ya. Akşin Əlizadə 2. simfoniyasını Alman rəssamı Albrecht Dürer'in rəsimlərinin mövzularından ilhamlanaraq yazdığını etiraf edir. Əsəri bəstələyərkən Dürer əsərlərinin qrotesk obrazlarını canlandırmağa çalışmışdı. Əsərin kamera tərkibinə truba və klavisin alətlərinin daxil edilməsi əsərə böyük təsviri əhəmiyyət qazandırır. Kamera simfoniyası ilk dəfə 1966-cı ildə Moskva Bəstəkarlar Evində Respublikanın xalq artisti Nazim Rzayevin dirijorluğu ilə Azərbaycan Radio və Televiziya Kamera Orkestrinin konsertində səslənmişdi. Əsər təkcə bəstəkar üçün deyil, kamera orkestrinin tarixi üçün də əhəmiyyətli addım hesab edilir. Sinfoniya haqqında Qara Qarayev demişdi. Elə bəstəkarlar var ki, yaradıcılığa başladığı vaxtdan musiqi ictimaiyyətinin diqqətini özünə cəlb edə bilir. Azərbaycanın belə gənc bəstəkarları sırasına sözsüz ki, kamera orkestri üçün simfoniyanın müəllifi Akşin Əlizadə də daxildir. Bu 70-ci illərin əvvəllərində bəstəkara verilən ən yüksək yaradıcılıq qiymətlərindən biri idi. Bəstəkar Akşin Əlizadənin əsərləri professional kamilliyi incə məqamları ilə seçilir. Onun hər yeni əsəri Respublikamızın musiqi həyatında məhəbbətlə qarşılanır. Bu əsəri bitirəndən sonra mən fikirləşirdim ki, əgər mən bir janrda otursam, yeni bir şey tapa bilməyəcəm. Ona görə mən xor əsərlərinə keçdim. Xor əsərlərindən sonra orkestra, böyük orkestra keçdim. Bu mənim üçün necə deyərlər, bir Allahdan verən bir hələ bir xoşbaxtlığı idi ki, mən fikirləşdim ki, bir janrda dalbadal yazmaq olmaz əsər, təkrar olacaq.
Bəstəkarın fortepiano üçün dastan əsəri ilk dəfə Moskva konservatoriyasının professoru piyanoçu Yelena Sorokina tərəfindən Londonda ifa olunmuşdu. ...1992-ci ildə Avstriyada piyanoçu Renar Zayevə tərəfindən ifa edilmiş bu əsəri, bəstəkar Rolf Dieter Soyka müasir piyano musiqisinin qiymətli nümunəsi adlandırmışdı. 1994-cü ildə Darmstadtda Beynəlxalq Müasir Musiqi Kongresində piyanoçu Nərgiz Əliyarova dastan və qədim oyunları ifa edib və əsərlər yüksək qiymətləndirilmişdi. Fortepiano sanatası, Sakit Gün və Hüzün Valsi bu gün də piyanoçuların repertuarındadır. Akşin Əlizadə 1972-ci ildən Azərbaycan Dövlət Konservatoriyasında, 1974-cü ildən Bəstəkarlar İttifaqında çalışır. 1985-90-cı illərdə ittifaqa sədrlik etdiyi dövrdə gənclər bölməsinə xüsusi diqqət yetirir. Simfoni yazmak istedim ben. Ona göre ben demek olar 16 yıl ben yazmadım simfoniye. İki bak geçtim ben başka cür belki bir fikirleştim. Yeni simfoni, üçüncü simfoni yazma. Ben ümumiyyətlə hayatımda fikirleştim ki ben eğer 3 tane simfoni yazabilsem 3. Bu böyük işti benim için. Ama benim yüreğimde başka bir eser vardı. Onu hiç kimse bilmirdi. Ümumiyyətlə, mən nə yazmışam, hamısı o əsərə görə idi. Çünki onu mən eşitdim. Mənim ürəyimdə həmişə Babək var, onu heç kəs bilmir. O mənim ürəyimdə 10 ildən çox da var idi. Amma qorxurdum onu açıqlamağa. İlk dəfə mən deməli 71-ci ildə bir səhnə eşitdim güya Babəkin həyatında. Mən özümdə onu belə adlandırdım ki, Qəhrəmanların rəqsi güya. Ondan sonra bir adajı eşittim. Bunlar çox vacibdir. Çünki böyük əsəri, yəni iri əcimli əsəri birdən-birə başdan ayağa yazmaq olmaz. Hətta Prokofiev də deyirdi ki, o konsert barəsində bunu deyirdi ki, yazırsansa konsert, onu əvvəldən axırıcı mütləq dur yazırsan. Xırda-xırda parçalarını yaza bilərsən. Bəstəkar üçün çox vacibdir onları birləşdirib hamar gitsin hamısı. Bu sənin ustalığın. Və o illərdən 71-ci ildən başlayaraq
Mən uzun illər deməli barbekin üzərində çalışdım və 17 ildən sonra o səhnədə qoyuldu. Ondan tez də o ola bilməzdi. Çünki mən o cür, yəni iləcimin əsəri mən saxlayırdım evdə. Mən onu gizlədirdim. 2 ildən, 3 ildən sonra bir də baxırdım. Adagio'nu yeniden işlerim, başka bir adagio yazdım. Ben 2 adagio yazdım burada. Birbirinden ikisi de farklı. Birini kurdum Mirzai'nin üstünde. Bak bu benim için hemşe halk müzikisi anahtar olup, açar olup. O Mirzai'yi ben apardı. Bitince o adajı bitti. Ama onun bir sihri var. Kulağı sandı sonradan fikir vermiyor. Orada Mirzai'nin eser teması camisi 3 defa geldi. 2 defa tekrar olmuş. Kısa. Ama ele bir yaranır ki, güya bütün dersleri gelir orada. Onu ben çalışırdım, eləyəm. Babek'ten sonra ben özümü İndiyacan'da gelebilmirəm. Çünkü demek olar ki, benim için bu hayatımın, müzik hayatımın çok vacib bir hissesiydi. Ve buradan mütləq deməliyəm ki, ben onu tek başına yetirə bilməzdim. Burada bizim rəhbərimiz Heydar Əliyevin köməyi olmasaydı, Babek de olmayacaktı. İri acımlı eseri sahneye getirebilmiyor. Bir de ki her kvartalı, 3 aydan, 4 aydan bir beni çağırttırdılar, soruşurlar. İşleri gelir, ederimizle soruşurdu. Ve premierasına kadar bakmayarak ki Moskva değil de o vakti. O izledi ve premier oldu. Azerbaycan'da musiki sanatının inkişafındaki xidmətlərinə görə xalq artisti Akşin Əliquluoğlu Əlizadə şöhrət ordeni ilə təltif edilsin. Təbrik edirəm səni. Can sağlığını arz edirəm. Çoxdan zəng görməmişəm. Neçə illərdir. Telefonla səninlə danışdım sən o doğum günün münasibəti ilə. Çoxdan görməmişəm. Mən səni o görən vaxtlar gənc bir oğlandı, yadındadır. Adətən Mehdi Hüseynzadənin heykəlinin yanında gəlirdin ananla birlikdə. Yadındadır mı? Rəhmətli Aslan Əzbəyevlə. Sonra da böyük bəstəkar oldun. Mənə də söz verdin ki, Babək operasını yaradırsan, yarattın. Təbrik edirəm bir də. Can sağlığı arz edirəm. Yeni-yeni uğurlar arz edirəm. Çox teşəkkür ederim. Xor və simfonik orkestr üçün yazılmış Azərlər, Təntənə, Ana Torpaq əsərlərini dinləyərkən, Akşin Əlizadəyə məxsus dəstixətli müəyyənləşdirmək çətin deyil. Əsərdəki patetika Azərlər kantatasından gələn xəttin davamıdır. Bu, əsərlərin adından irəli gələn vətənpərvərlik məzmunu ilə də əlaqələndirilə bilər. Mənə 79-cu ildə deməli, Seçkilər Bəstəkarlar İttifaqında katib. Biz onda 7 katib idik. Sözün düzü bu mənim üçün çox vacib oldu. Mən çox şey öyrəndim. Bütün bəstəkarlarımızı daha da yaxından tanıdım.
ve iştirak edirdim olan ifasında. Ve 85. yılda ben birinci katıp seçtiler. Yani o vakti Sedir Anlar, Sedir seçtiler. Bizim bestekarlar hamısı gözlediler ki olan eserler ifa olmasın. Bunu biz eledik. 10 tane plenum festival edik. 10'uncunu benden sonra gelenlere teklif edik. Ve bu festivallarda bütün bestekarların eserleri ifa olundu. Bestekarın cavanı kocası olmaz. Bestekar ya olar ya da olmaz. Schubert'in 30 yaşı vardı. Şimdi burada olsaydı biz onu diyerdik. Uşak gelip derse yok. Cemisi 32 yaşıyım ama 25 yaşında daha ölüm. Yüzeye Bey 25 yaşında yazdı bu da. Leyli Mecnun'un da Arşınmalı'na da. Hemşi de bizim bestekarı. Onun yerinde bu söz o vakti. Sovyetler vakti her de köme eriyordu. Çünkü onlara yardımcı olurdular, olan eserlerini çalırdılar. Ama ümumiyetle bestekar Şostakovich'in sözü yönetisi 30 yaşına kadar en çok o bir görkemli eser yaratmalıdır. Yani çok maraklı. Eğer yazabilmezse o yaşta, ondan sonra yazabilmeyecek. İlk defa ben Uzak Sahillerde filmi görende, 57. yılda ben gördüm. Kara Karayel muziki bana çok tesir verdi. Ben onda fikirleştim. Ben hiç vaktiyle muziki yazabilmem. O yardımda kaldım ki, Varşava'nın tutulmasında bizim evimizde büyük sevinç vardı. O kırmızı kartla benim validenlerim çattırdılar kartı Varşava'ya canım. O yıl hele benim daim sağ idi ama biz onu bilmirdik. Demek 44. yılda o helak olup. Bacım Bikiye, kardeşim Ali'ye, Akşinime yadigar. Mehdi, 1940. yıl. Kino muzikada danışmak isterim. Birinci benim için çok önemliydi kino muziki. O benim için laboratuvardı. Hayati bir laboratuvar. Ben orada bütün muzikleri geçirdirdim sınavda. Niye göre vacip? Çünkü yazdığımı ben 10 günden sonra eşitirdim. Bu hiç yerde mümkün değildi. Onun yerine ben kino muziki çok fikir verirdim. Akşin Əlizade 40'dan çox kinoya musiqi bəstəliyib. Onun kino musiqisinin ekran plastikası, dramatizmi, ritmi, psixoloji təzadları rejissor fikrinin ifadəsi üçün zəruri imkan yaradır. Bu əsərlərin əsasında Azərbaycan motivləri, melodizmi dursa da, musiqi dili ifa tərzi müasirdir. Kinonu özü üçün bir musiqi laboratoriyası sayan bəstəkarın kino musiqisinin diapazonu genişdir və müxtəlif janrları əhatə edir. Zəngin irsinin böyük şaxəsi sayılan kino musiqisi bəstəkarın fərdi yaradıcılıq simasının ifadəsidir. Küçük bir rakipler filmi var. Orada Fazil'le Eldeniz'in söhbeti. O da rejissör Temur Bekirzade çekmişti. O da bana anlatmıştı ki bak Fazil'i göstereceksen bilirsen de Fazil'in necuna grimas sosu var. Dedim dediler. O da grimas olacak. Sonra birden onun kanı karalacak. Sonra birden ağlamak isteyecek. Sonra birden gülecek. Ama ben de oradan sesi getireceğim. Sana vereceğim muskini. Gönle tapabilirsin ona. Ki biz buna inanak. Bak bunu bana Teymur rahmeti anladığından sonra ben elbette orada bir roman satıp yazdım Freud için. O Hindiyacan bakanda doğrudan görürüm ki tapmışam. Fazil'in obrazını, Fazil'in suretini. Ve ümumiyyətlə film çok güzel bir film. Çıktı. Bak böyle kinomuz kadar danışsam bulardı. Bunlar hamısı benim hayatımın dersleridir. Çünkü ben attım eliyle fikirleşirdim ki bak o var,
bu var, o muziki var, bu bestekar var. Benim hemşe fikrim de bu oğlum. Hiç vakit fikirleşmemişim ki, kimse tarifleyecek beni. Yani bestekarda fedakarlık olmalıdır. Akşin Əlizadə deyir, mən razıyam, əsərlərimin qarşısından adımı pozub, xalqın adını yazsınlar. Tək ki, bu əsərlər yaşasın. Saldıram. Sakit. Bu başlayacak.